bismillahi rohmanir rohim assalomu alaykum hurmatli ko'rarmanlar haftalik muhim xabarlar programmasini ko'rishni qig'in qarlmizman abdulloh qadrli ko'rirmanlarimiz bugun ikki ming yigirma ikkinchi yil o'n uchinchi noyabr yakshanba har yakshanba kuni atdeganda huzuringlarda bir hafta jarayonida bo'lib o'tgan mayli vatanimiz sharq turkistonga aloqadar bo'lsin vayoki dunyo kun tartibidagi ang muhim xabarlarni huzuringlara suibk qayasa bu hafta jarayonida bo'lib o'tgan eng muhim xabarlarimizga Köz yığırtıb ötəyəli. Birinci xəbərimiz Amerika parlament əzələri Uyğur məcburi amgekini çəkləş qanununu acizləşdirüşkə qarışdırımız mövzulu xəbərimiz oldu. Qadirli körləmdərmiz. Əlbəttə <coughs> hər həftədəki bu turdiki xəbərlər kökləp çıxıb atdı Xitayın keyfətinimiz Şərq Türkiyəstan deyib verib atqan türlüsən san sanox siz cinayətlər səbəblik həmmə bizə məlum ki bu il məşu Amerika parlamentində qəbul qılınan Uyğur məcburi əmgekiyə əlaqədar bu qanunu acizləşdirmək üçün buvətqan hərəkətə qarşı ə, parlament əzalarınınki başqan muhim bir qədəmi bu Amerika avazının 4-cü noyabrdakı xəbərdə berildi bu xabar asosliq import soliq ma'lumotlarini maxfiyatlikini saqlash taklifi mshirkatlarga iste'molchilar va uyg'ur majburiy amii oldini elish yangi qonunni ijro qilish besimig'a duch kelgan bir paytda o'ttirg'u qo'yilgan bu taklif xabarda qayd qilinishicha chorshanba kuni jumburiyatlar partiyasini kenash palata a'zosi marku Rubio har doim biz sharq turkiston maslisigaq

Ular mektubu da, Soğutu Tamoş'un ticareti, meslekçiler kıymetinde yine Uygur Mecburi m çekleş, kanunu icra kılışını acizleştirildiğini teklifine uydurgu koyup, iki partiyenin eczalı reçeti, köprüsallıkla konuştukları ilişkinin teşebbüsünün gücünü tövelletmek için oldu. Yani. Hem ki bu Uygur Mecburi m kanunu parlamenta parlamenterde meyli cumhuriyetçiler tarafı olsun, demokratlar tarafı olsun, her İçki Parti'nin köprüsallıkının

asallaşdırıldı e, ki Amerikadakı iki qanun tüzgıcının etirazı, yuxarıdakı iki parlament üzvəsi, əgər parlament üzvlərinin təsdiqi olmayan əhkvadastada Sovu da təməjni ticarəti məsələcilər komitəsinin e, növəti ki qanunların özkərtiş işte, toğursidiki hər qəndə təklifi e, qəbul qılınmaydı təsdiqdən ötməyidi könəmdə. E, İkinci bir xəbərimizə keçək, bunu qısstıki xəbərimiz məşu e, xəbərə birbaşa münasibətli xəbər. E, amerika xitoynin majburiy amgaki ichatilgan quyosh energiya mollarini to'sib qoldi mavzuli xabarimiz yuqoridaki majburiy amgakniki kuchini ojizilish uchun beilan qadamga qarshi ikki parlament a'zosiniki сo сода таможный комита yазган bumi hozirgicha amerikanii qanchilik tutup kalanlık ihtiyaçlarını ki muş mecburi emgek cinayeti sebeple tutup kalan malların ait tefsili halette sallık malumatla bilen tilga aldı. Amerika vazının 12. noyabrdaki haberde bir aldı. Amerika Federasiya Tamojini xodimlari va və kesmen vadirni xabariga qaraganda Amerika majburiy amgakka aloqador yangi qonunga asosan 6-oydan boshlab Sharq Turkistondan tovar import qilishni cheklagan. Hazır geçe 100 milyon dolarlık mündün artı kuyaş enerjisi modeli Amerika'daki bir kançı portu dövülünüp kalan. Bildirilişe ilgili bunç köp sonuluk malını tutup geliş ekvali e, körlük Bu tedbir Hıhtay'nın Şarkı Türkistan'da Uyghurlarını lagırga tutkun geliş kılmışıgı karşı yolu koyulgan besim şiltiş siyasetini eks ettirdi. Bu şekilde değil Amerika tamojna va chegara qog'lash idorasi Reuters agentligining ommaviy xotirlash xotiralarini tushuntirish haqidagi savoliga javob berib bu organ 21 iyun kuni uyg'ur majburiy amgikini oldini olish qonuni kuchga ega bo'lib ya'ni 21 bu yil 21 iyun kuni bu qonun rasmiy kuchga ega bo'lgan kun shu kundan tortib 25 oktyabrgacha uyg'ur majburiy amgikichetilan quyosh energiyasi uskunalaridan

malla Durğanlıqda e, yeniki e, məcburiyyətlə amgəyə çetilən məhsullatları və əlbəttə. Xoş, yeni bir xəbərimiz kəlsək. Xitay buqitim Belqiya xalqını aldışqı urundi mövzulu xəbərimiz qadirdə görmələrsiniz. Davamlı halda e, şunçu vala milyonluq san sanaxsız dəlil isbatla Xitayın cinayətləri e, ictimai fəşr vasitələrdə və nurgun e, tokolatlarda işlənçilik nufuzluq tokolatlarda elan qılınırdıqan bolsun Xitay toxtumasın oxşar xəsasətini sətetib yalğan səhnələrini yalğan guvahlıq verir sorğularını orunlaşdırıb qimmığını qamma hazırğa çeşmə cinayətini işlədir. Bu qetəmədə bilgiyə növət kəlgəndədir. Xitay xəbərlər tərəfindən xəbər də verildi bu xəbər. Bu qetəm qüvvəliyi 3 Noyabrdan 9 Noyabrgə qədər davamlışıtdığan olub davamlaştı indi bu. Xitay rejimi Belqiya xalqına allaş üçün atılmış Şingyan Yaxşije namında rəsim kölgəzmesi ötküzgəndən başqa Şərq Türkistan vəzifəsi burmalanan hüquqətlik film qoğunanı bu yerdə. Qarapoqaylı davamlı qələtdə Şingyan Yaxşije nima deyilən numussizlərçe sözlənən bir sözamdır Qarapoqaylı. E, Bütün besim bizim vətən Şərq Türkistan ilə əlaqədar pulatqanlığı üçün Xitayğa muşu səfsetini seçib hazırgəçə Iı, üzna, bütün Hatta ki bu o'zini jinoyatlarini yushirish uchun butun yiligarligini qilyapti hattoki bu to'qqizinchi noyabrgacha belgiyada davomlashishi belgiyada hammamizga ma'lum yeni man birdandekin Bu shu 9. 10. noyabr kunlari belgiyada ma'lum bu uyg'ur xalqaro uyg'ur munbiri o'tkazildi ya'ni bu xuddi tasodifiyliqmi albatta tasodifiy bo'lishi mumkin emas deb qarayman shunina ulgurtib shu to'qqizinchi noyabr echilishdan burun belgilyadiki bu yerdagi xalqni ham davlat arboblarini butunlay yolg'on ma'lumotlar bilan xitoy xuddi echilmoqchi bo'lgan bu uyg'ur munbirining oldida o'zining sabsaisini setish uchun alohida bir plan tuzgandek bir e, narsa insonni o'ylantirdi deb Atadmış Uyğur Abdumrayiqliq Madniyat va Sayahat Ishqonnasining Naziri Qurchoq amaldar Oblikim Aziz sin orqali so'z qilgan bo'lib bu Bilg'a'da o'tkazilgan bu safsata tashviqot ta'minining tashviqoti yig'inida Sharq Turkistonda davom qilayotgan, ya'ni Oblikim Aziz sin orqali ta'kidlagi, Sharq Turkistonda davom qilayotgan irqiy qirg'onchilik jinoyatini yushurib, Bilg'a'dagi har bir soha, do'stlar va zotlarning kelib ekskursiya va ziyarati bo'lishini qarshi oldimiz, ham bizga ma'lum bo'lib ketgan quruq safsatlar.

oilasinada turmadimi jazola bunimi javob berama dgan ki, bu turdaki yolg'on guvohlik berish e, bu kishilarni dunyogaar qaysi davlatlardaki xalqni aldash uchun o'grinlab turgan bu xil so'runlar e, bu xil yolg'on tashviqotlardin hech qandaq kuchi yo'qligini e, bildirish maktabini xo'sh yana bir xabarimiz kelayli ichki davlat xitoyga qarshi harbiy kelishimga tayyorlanmoqda vzulixabarimiz albatta xitoyga qarshi nurg'un davlatlar xitoyninki xatirini bilgan siri buninga o'xshash muhim qadamlarni e'lonotidi oltinchi noyabrdagi xabarda berildi bu xabar xitoy bilan tayvan o'tirisidagi ziddiyat tokiyo hukumatining mudofaa sohasida yangi hamkorlik o'rnatishiga turtki bo'lgan bo'lib yaponiya bilan angliya o'ttirsidagi harbiy kelishim yaponiya bilanshu Engilya oturusunda her bir kilişim imzalandı galakı yakında. On üç günce çok müdafiye kilişimi imzalaydı kan Engeliye ve Japonya. Xtenin künsür küçüğü atkan tehdidi diye e, bu huşyarlıkını tekme aşırış ne maksat kılmakta değildi. Pulmamil vakit kesin haberi ge asaslanan işki devlet bu yıl yanı vardı mı? Muşunun bir kilişim imzalandı Elbette bu. ve vazifedin Azərbaycan ödəyən vaxtında da bir anlaşım imzalanıb ekan şu vaxtda yüngüdən hazırəm də bu nəticəmə küçəyə düş üçün yüngü bir qadam basqanlaqı Yaponiya ilə İngilteranın bu qədəmi və başqa ittifaqlaşdırı ilə qurulotğan müdafiə anlaşımları arqalıq ehtimallıqdakı Xitay Tayvan oturusidiki uruşğa Xitay Tayvan oturusidən çıxdığan bu uruşğa tayarlı kılıvat bildirilmekte. Mülkerlerin işe, iki devletin yeni küreşçi ayrıplarlarının terakki kıldırışı hemkarlıqının tefsir adlarımı bu kilişimine kirgizildik. Engeliye bilen Yapunya, ve Eşya o hemkarlıqı diki e, kilişim bilen birleşme manevir ötküzeliydi. Şunlarla her iki devlet e, bu kilişim e, imzalansa birbirisinin devletle özara e, ...esker asker turguzalaydı. qo'shin avatish masalasi bir biriga bir birini tigan bu masallarni butunlay bir ramkaa qonuniy ramkasi o'rnitildikan bunia xo'sh yana bir xabarimiz kelayli <coughs> pokistondaki xitoy ishchilar o'q ok o'tmas mashina bilan to'shildigan bo'ldi kulkilik ish xitoyniki qanchalik qo'rqinchoqliki albatta pokistonniki xitoyniki pokiston xalqini manfaatiga bo'lmagan natijada xitoynin manfaati uchun bo'layotgan bu otalmish bir balbog bir yo'l siyosiyga qarshi albatta uyarniki shu yo'l o'tgan musofiniki baluchiston maslisi bo'lsin uyardiki yerlik shu yerda yashaydigan xaliqlar boshidan tortib qarshi chiqayotgani qo'ldan kelgancha har xil harakatlarni qilayotgandi xitoyniki bu shu e, rayon'ami şu rayonga e, ra hech qanday manfaat keltirmaydigan xitoyni manfaati uchun bo'lgan bu pilanga butunlay qarshi di bulai albatta bir qatim xabarlarimizi ba nurg'un hujum bo'lib xitoyniki odamlarni o'lganyrda shu bu xa, bexatarlik masalasida qo'rqqanlaqdan xitoy uyerda ishlayotgan xodimlarni hammasini butunlay o'q o'tmas mashina bilan

bu qaror aslida 2. noyabr kuni e, shu pokiston bosh ministri shahboz sharif bilan ko'rishgan xitoy raisi shiin xitoy pakiston mshu koridorda iqtisodiy karidorda ishlayotgan ishchilarimni qo'dia deb shdi o'ziniu e, bexatarlik masalasida shahboz sharifga degan so'zdan keyin bu qaror ilindi deydi bu xabarda balukiston ozodlik armiyasi yuqorida deganimdek Pakistanın qərbidəki Baduxtan ölkəsində Xitay puquralarının nişan qılğan hücumları hələlik davam qılıb. Məlumdur ki, Şərq Türkistan ilə Pakistanın cənubunu tömür yol, ə, taş yol və Tokyo etgüzüç liniyası ilə tutaşdırmışnı məqsəd qılğan Xitay-Pakistan iqtisadi koridorlər trünün xirajəti təxminən 6, 62 milyard dollardır. Bu üçüncü vala yoyquri bir sömmədiki 4 millatda xitoyninki bu atalmish bir balvoq bir yo'l turi o'tgan butun davlatlara qarasa mayli yaqin yoki ya yiroqni ko'zlagan vaqtimizda xitoyning manfaati uchun boloan nurg'un mutaxassislar tarafidan o'tir qo'yilib kelayotgan bir masala xo'sh yana bir xabarimiz keladi 14 to'rt davlat xitoyning chat'al saqchi punktini takshirgan mavzuli xabarimiz Bir qonca həftə oldu bu xəbər çıxdı. Fər həftədək bəyəyətdik qədər görmələrimiz. Xitayınun numusluçlarca şətəliyə sözülğan bir zəhərliq qolunu hiss edən dövlətlər arxa-arxadan bu turdakı mühim qaydalarını pesib Xitayınun öz dövlətlərindəki bu qanunsız orqanlarını, atalmış saxta mərkəzlərini peçit edib taqab digəndəki mühim Amerika qilyotgandi amerikaazda xabarda berildi bu xabarni e, xitoynin chet elda shu tashkilot qaysi tashkilot degan vaqtimizda shu qogdig'chi muhofazachilar tashkiloti bu xitoydan bu jinoyatlar arqaysi davlatlardaki shu atalmish saqchi punkti qurib bu yerda xitoyga o'kituvchi bo'lgan mayli o'zini xitoy millatidan bo'lsinmi yoki albatta uyg'ur tibat va boshqa bularni xitoyga qaytirish uchun qanchalik besim qilayotganligi ulara har xil shaklda buni bu qo'gdiqchi muofazachilar <laughs> tashkiloti pash qilgan bu orqa <laughs> orqadan <laughs> chiqayotidi <laughs> bu moshu xitoydan chetalda yana o'n olti o'rinniki o'tgan haftadaki badchatal sqhpkt elan qılğat. Xitayın çətəlsaxçı punktlarını müşu əmde quğuduğu müvafiq təşkilatınki bildirişçi 14 dövlət hökuməti növətə Xitayın çətəlsaxçı punktlarını təqsiləşə başlanğan olub. Xitayın İspaniya, Serbiya və Mozambikdə qanunsuz təsdiqilğan çətəlsaxçı punktlərinin komandolarını Xitayğa qayitib getişin məcburiyyətliğənliyi məsləhət birimiz namə üstüdə. Pütüle şunun, şunun ait paketlerini tepkanımdı bu teşkilat. Bu teşkilat yani 7. Noyabr yazın bayanatı ilan kılıp, Avusturya, Çek, Germanya, İrlandiya, İtalya, Portugaliya, İspanya, Şivisya, Gollandiya ve Angeliya katarlık 14 devlet hükümetinin Allah'a kaçan bu kanunsuz kurup çıkan Çetel el sakçı bonkutlarını tekşürüşke başlık Allah'ını Kanada, Çili, Nigriya ve Amerika katarlık devletlerinin tekşürüvatı Allah'ını bildirgen. va bu tashkilot yana qo'uqhi moachilar tashkiloti o'sha butun demokratik davlatlarnigi hukumatlarni dunyodagi bunia qattiq ogoh bo'lishi kerakliki xitoyni davlat holqian bostirish taktiksi va munosib to'rlarni takshirish munosib to'rlarni takshirishga xatar ostidagi mahallalar haqida yetarli dokulat berish e, va qug'dash mexanizmi o'rnitib yarlik soqchilarnin xalq duch kelgan har xil bu tahdidni tushunishiga kafolat qilishga jumladan tahdid sevlish yoki tahdid selishga yordam berish gumoni bor kishilar bu kishilarni chuqum jiddiy ko'zi kerak ularga nisbatan har xil jazo berish ularga mayli viza masalasida bo'lsin viza chaklamasi va yoki boshqa qonuniy jazo berish masalasida alohida yo'l tutish kerakligi haqida ogohlantirganim har de qaysi demokratik davlatlarni xo'sh yana bir xabarimiz kelaydi xitoy yuqori suratli tosh yo'llarga ko'z tushish munari qurgan mavzuli xabrmiz qadrli ko'rarmanlarimiz shu suratga qarab boqaylik insonni kulgisini keltirdiqanchii da, davrda yashayatimiz to cho'ldan minglarcha kilometr e, yo'ldi manavaq tasavvur qilib dunyoning narida bundak ahmoqoni bir ko'rinish xitoynin qanchalik darajada o'zini jinoyatlardan ansirab qo'qiyotganligini bun uchuq oshkora ko'rsdigan bir narsa bo'lmas kerak amd haqiqatanu kulkili kamdi sharq turkistonni ichidigi xalqimizni biror bir pichoqchogliq narsani qo'ydimiki xitoy oshpaz navayni pichoqlardin tortib hammasiga kimlik bekitib zanjir zanjirlarga bog'lab yo'tgan xitoyniki qaysi darajada tushib qolganligini qarab boqaylik uzun yo'llik yuqori suratli yo'lni har ikki yil yiltaida buni xitoy қытay, o'zining xitoylardan bo'lgan oq xitoylardan birisi suratga olgan olgan inolan hayron qilib qiliban bu yaponiyada o'z vaqtida oshu xabarda berildi shu uch parchasin taqolgan bdi shu yog'ochdan yasalgan shundoq bi şamal azraq və şamal süzülüb getdiyi dərəcədə oşaq şey, qara bul xana qılıb 3-dən 5-kə yollanmasa xəçilərini aşağıda e, toğuzub qoyğanlıqı e, bu hal usulunu yaponluqlar qollanğan olub növbəti Xitayda ayılır Yaponiyaya təqlid kılınğan gözüşmələrini Şərq Türküstanda qurub çıxanlıqı bildirilğan xəbərdə həqiqətən içnişlik bir mənzərə Xitayıninki e, özüninki qılıbatğan uyadıki vəhşi cinayətidən bu psixikada o'zi butun qiliyotgan barliq ishlardan keyin qonunsizlikini numussizlik ekanligini ozroq boi o'g'rni yurk oo degandak shuncha xalqni bosib turib pichoqchaliq narsa qo'ymagan xitoy lekin bu yerda mushindoq bir tadbir elishga mushuni qig'izishga Xitoyni majbur qilgan narga vaqtida buni bu tadbir Xitoyning o'z jinoyatlarining natijasidan ansirash psixikasini turtkisi bo'layotgan ishlar bu buni boshqacha tushuntirish mumkin emas chunki u xalqni qo'lida avtomat yo'qki har xil nima yo'qki qurol yo'qki bu xitoyaa qars chiqib darhol ham bu xalq butunlay yuznacha kundan buyon o'dirga solanan al hozir sharq turkistonda butun shaharni oyladi xalqimizn o'yladi shundoq bir sharoitda qarab bo'qaylik mana bu bizni dushmanimiz

mahsullerini işlep çıkaralaydık. Bu şirketler hazır kadar Amerika tarafından kontrol kılınmadan bozulma ama dikkat obikte bulup kaygandı bu şirketlerde. Haber <laughs> konusu Amerika, Japonya ve Golandiya'daki üç çok şirket, yani Amerika, Japonya ve Golandiya'daki... üç çok şirket, yarışarı özel işlev çıkarış üskülleri bazarda üstünlük ne ilgiliydik. Bunun için de en çokları Amerika'daki kullanışan materyaller. Onun da kası Gollandiya'daki ASML şirketi ve Japonya Tokyo Elektron şirketiyken.

Bu Xitayğa maşınasların təminləyən şirkətləri 10000 qədərdən budur. Amerika Səud ministrlığının bir yuqur dərəcəli əməldarı bu ayda Kolondiya ziyarət qıldığı olunub. Yaponiya ilə kəng dairəlik müzakirə patarda başlanışı mümkün kəlmədir. Yerim ötküzgüç işləp çıxarış uskullarının Xitayğa eksport qılınışının çəkləş Yaponiya iqtisadiyinə zər təsir göstərdiyin bulub. Birinci aydan 9-ün yığışı Yaponiyanın özə qayası. uskunalarni eksporti taxminan uch trillion yin bo'lib biltirqa o'xshash mazgildigidan o'ttiz prsentga yaqin oshgan bozor n tez kengayib o'tgan o'n yilga qaraganda uch hassa ko'payganligi bildirildi bu xabarda buni keyindiki xabarimizbo aloqidar bir xabar amerika mshu o'zbek masalasida yuqoridaki amerikaniki özününkü növuzdan paylanıb güclük halatda başqa dövlətlərə Xitayğa bu özdəklərin təmirləməsqədi ilə bağlı BSM-a Xitay Çediyamaybi-də Amerikanın özdəki çəkləc tədbirlərinə narazılıq bildirdi. Mövzulu xəbərimiz Xitay xalq torunun 12 noyabrdakı xəbərdə verildi. Təşkilatlar nazirliyi bayanaçı Sencha Oliyecə müxbirlərin kütəyə yığılanda mə şu haqqtiki sual soruldu başqa müxbirlər. Amerika'nın Xitay'a karatkan özellik çekiliş tədbiri haqqıdır. Yani şu devamlı kalitde biz köp anlayan vaysap, kakşap Amerika öz küçüdün paydılınıp pen texniki ve ixtisas sodu meselesini siyasi ilaştırıp, korallaştırıp başka devletlerge şu besim kılıp atıdı. Xitay'ın yaman niyetli kamal kılıp besim işildip emmese kakşas yığlaş yani. Bu halkara soduğa, soduğa ayısı iğir buzgunçılık dedim. odamni kulgisini keltirqa san xalqaro sodi qonunlarni qaysiga odamdek amal qildingki hozirgacha butun dunyoni saxta axlatlirala nurg'un saxtili so'zlab kelsak kap chiqqu amda buyda bayden hukмaт gollandia shirkitii yuqridiki xabarimizda a s m l shirkiti bu shirkatga besin qilaiдa Xitay özəklə səticni çəkləş, özəklə sətib bilishni sətibmə bunu deyib Gollandiya deyir ki, ən mühim Xitayğa ən çox bunu verib atqan şirkətə besim qudatdı. Məzkur tədbir Xitay-Gollandiya münasibətini müjdələşdirib, ciddələşdirib atqan Amerikanın bu tədbiri. Bu işin xəbərdar kişilərinə aitəcə Xitay əmaldarları hazır Gollandiya tərəfindən nimə üçün bizə bu ASML şirkətinə icazətnə vermədiyigninə toxtumay soruşdu qılıb atdı. ASML şirketinin ilgar üskünüsü bolmasa, Xtayna özek işlep çıkarıcı şirketlerinin devrinin talepiki maskildiğen ilgar özek yazışı mümkün emezken hem de. Bu ne? Mütexasler de vardır. Mülkerlendişi Xtayna ASML şirketinin növetteki texniki seviyesi yetişi üçün kem 10 yıl vaxt getirdi de. bu. 10 yıl dinkin golandyani bu ASML shirkatiga shirkatning saviyasi kelsa tasavvur qilaylik u shirkat olli burun na bordi u vaqtda 10 yildan keyin demak xitoy jiddi bir krisni ichida bu masalda xo'sh yana bir xabarimiz keladi mavlud chaho'li uyg'urlar haqidagi savolg'a duch keldi mavzuli xabar. albatta bu haftadagi muhim bmuhimxabarlarnin biri turkiya parlamentining plan va xamjot komiteti yig'inida ə, mavlud choish o'gli tashqi islar ministri mavlud chosho'li turkiyadaki muholifatchi partiya bo'lgan cjumuriyachi xaliq istanbul parlamenti a'zosi mahmad bekor o'g'li bilan tashqi ishlar ministri malud o'g'li o'tirisida jiddiy bir qattiq munozir bo'lib o'tdi bu yig'inda hamda mahmad bekor o'g'li tashqi ishlar ministri mavlud chasogi parlamentda hukumat xizmatidan bargan norozi bo'lib doklatni ayblab bu doklata tashqi ishlar ministri doklatni bizga sundi ammo lekin buni ichida albatta nurg'umi shuni ichidaki bizga aloqador bo'lgan yeri siz uyg'urlar haqida buyrd hech qandaq til iinmadi siz barliq turkiy millatlarni tilga oldiiz uyg'urlar yo'q ni ish qilib bo'lmaydi bu deb tilg'aldi və dedi ki çünki sizinin xalqara münasibətlər içki cəhəti oxşayışlı menfəətə bağlıdır. Xalqara münasibətlərin münasibətlərindən prinsipi axlaq yox. Şunlaşırsız Xitayını bir igiz mi tilə ammədəns. deyə fıxtab qıldı. Amma çavuşoğlu onun sözünə raddiyə verib yalan sözlər yatsan. Sən aldığındakı tekstə çünki bütün bu yığıncaqna çıxan barlıq parlament əzalarının aldığı şou hökumət xizmeti tekst şəklində varıqı bəsilib.

biz yillardan buyon xabar usunyapmiz programma qilyapmiz buni his qilib turyapmiz'u aminyatda haqiqatan birlikning yo'q ekanligi mu nurg'un masillada kuchlik qadam olinmasligini sababiniayti uchiq bir shaklda o'ttirib qo'ydi islom dunyosidami turk dunyosida birlik yo'q turkiyaning holig'ini qila olmayyotganligini sababimi mana bu birlikni yo'qligidir biz tirikchalik ko'rsatyapmiz lekin siyosiy b dunyoda man sizlarga bu bu bir ojizlik emas bu bir haqiqatni so'zlayapiman bu siyosiy taponi qarab turib harakat qilishimiz kerak e, deb bu so'zni qilib dediki oxirida lekin biz yolg'iz qolsakmi Palestin davası o oh Uygur Uyghur Türklerinin devamlı kogdaşını e, devamlı devamlaştırmayız diyen sözü bilen e, cevabını tüketti Mevlüt Çavuşoğlu. Elbette ümit kalımız İslam dünyası ve Türk dünyasının ki hatta Türk dünyası mutlu yani. Türk dünyası mı? Bu meselede birlik yok. Biz kütken birlik yok. Allah insaf inşallah bu dağa. Hoş, yeni bir uyğur haberimiz gelsek. Halkara Uyghur Münbiri muvaffakiyetlik ahırlaştı. Mavzuluk haberimiz, kaderli görmediğimiz. Abay diyendim. 9. 10. Noyabr e, Noyabir bilgi yapay tahti. Bir iki gün devamlaşkan Halkara Uyghur Münbiri yığını 10. Noyabr muvaffakiyetlik ahırlaştı. Ə, biz kundalik xabarimizni tavsiliy holatda ishki kun jarayonida ba qabrimizni uch chong tashkilot taif ilib berildi bu yig'in sharq turkistonshu xalqaro sharq turkiston tashkilotlar birligi va mashu hasana tashkiloti shuyerdaki va dunyo uyg'ur qurultiy uch tashkilotni birlashishida ilib berildi albatta bu yig'inga dunyoning har qaysi joylaridan

Mətlə atlağır şahidlərəm. Stəməli Sayra Gusavut, Məgülbəhar Xatəm və Qalib Nursuzdık, Gülbəhər Qəlib Ömərbəyov deyəndə şahidlərimiz bu yığında guvallıq verib Xıtayın cinayətlərini bir-bir halatı bu yığında yığın ahlıgə səndə və məşu Avropa parlamentindənki parlament əzaları olsun, qanun mütəxəssisi olsun, xalqara qanun nöqtəsindən olsun bu gün. xalqarolik ahdi nomi nuqti ustun bo'lsin xitoyni sharq turkistonda bugun ijro qilyotgan butun jinoyatlarni bedeti va xalqaro jamiyat bekitgan irqiy qirg'inchilik o'lchimiga to'liq tushidi xitoyni bu jinoyatlarni chuqum irqiy qirg'inchilik jinoyati deb atash kerakligini birdek butun so'z qilohilar buni ta'kidlashdi bugd yig'in oxiridaki xitob nomidiu

nöqtələr təsdiqlənən axırki yığıncağın xitabnaməsidir. Və xitabnamanın axırda BDT və onun üzə əzə bulğan dövlətlər, xalqaralıq təşkilatlar Şərq Türküstan məsələsində Xitayını siyasi və iqtisadi cəhətdən cəzalandırıp Şərq Türküstan xalqını qollashğa çağırdı xitabnamədə. Əlbəttə bu yığıncaq mə hqalqımız üçün Şərq Türküstan dəvəsi üçün nə etdi məşim nəticələrini keltürüşünü ümit kılımız ve bugün keç inşallah saat 8'de istiklal ekranımızda bu şu yığın katlaşkan e, biz ilanını beydik. Söhbet oldu ve kıvam mülahize söhbetimiz. Körülmelerimizde o programımızla körüşünü ümit kılımız. Hoş yeni bir haberimiz geleli. Hoş Cumhuriyet günü İstiklal

ötküzüldü. Və Nurgün əlbəttə dünyanın arxa çaylarında bu fəaliyyətini arxa və dövlətlərlə xalqımız tutluq fəaliyyətləri ilə təbrikildi. Bunun xəbərini təfصیلی halda inşallah əvvəti ki xəbərimizi bəyermiz. İstanbuldakı kəsək, ə, xalqara Şərq Türküstan Təşkilatları Birliyi-nin təşkilində eləp verildi başda istiklaldan mərsidən kin Hidayətullah Oğuzxan əfəndim bu iki cumhuriyet ve her yili bu türdeki faaliyetini ötküzüşümüzdeki sebep, ne için ötküzümüz zaten, bunu e, bu hakta ait e, kıymetlik sözlerini kıldı. Çokum halkımızda terik tutuş, halkımızın vicdanı da, halkımızın inadı da, aşu cumhuriyetimizi çokum kaytırıp eliş ruhini, bu kızgınlıkla devamlı saklap kılış meksidi ötküzü halkını, e, Tilgalep öttü. Hoş. Arkadan e, İstiklal televizyemiz tarafından Cumhuriyet, e, Cumhuriyeti Cumhuriyet için tayarlanan kıskı film koyulgan deyken e, Yesevi Alperenler Kemiyeti ki Kürşat Mican Efendim bu <coughs> Uya da Şark Türkistan <coughs> Keçin olan Devamlı kalırdı halkımızın yeniden hikayelerini

Kürşet Mican efendim. Hoş, onun kendinden e, elbette Nurgun ustalarımız söyledi ve Nurgun ösmürlerimiz e, çok küçük kız oğul e, birbirinin birbirinden güzel ösmürlerimiz e, ya ki çıkan bursun veya ki e, çıkan bursun hem mesela hıl, -hıl numurlarını e, ustaz alımla Şerptürk'ten ölüm ana birlikten muhterem ustaz alimleri ayrım ayrım halette söz kıldı halkımız ne? Bu iki cumhuriyetimizin ötküzüştü ki sebep. U ula belgen kurbanlık, bunun Allah der, dergahıydı ki ecri, mükafatı. Ve halkımız ulana ruhidin nimilen ögünüşümüz gerek. Kandak faaliyet kılışımız gerek diyendik mezmullarda alımla cemaat erbabı Abdülkadir Yapçan akımız münaiti her kıtım kadar, her daim kadek çaranlık e, sözleri bu iki cumhuriyetinin kançılık muşim işkellikini e, uladın nimilani ögündü ne sözlep öttü. Arkadın Doktor Alimcan Buğda e, Kahraman Maraş Üçlü İmam Üniversitesi inşallah bir gün keş mihmenim buldu bir programda. E, Alimcan Buğda iki cumhuriyetimizdeki kuruluşu ve yıkılışı

musulmonlarni andulusni fati qilish hamda o'rta osiyo xalqini ichki nizo va tafriqchilikka ketib qolganligi sababli ruslarga munqariz bo'lib qolganligini su'dlab so'zni oxirida xitoyni sharq turkiston xalqigaa emas navbatda hatto o'z millitigama zulm qilayotganligini buningdan xitoyning kunining oz qolganligini ko'rib bo'lganligini shu uyg'urlar bu xil fursatlarni chuqur ching tutishga mohir bo'lishi kerakligini tayyor avazı bulışı gerekli ki bunu bildirdim. Elbette bu söz qılığıçların sözü hamısıdır. Naq meydandan taqatğan bulduq, bir az avaz məsələsində məsələ çıxdı, lakin süzük nusxəsini hamısına huzurunuzda bududu yıqında. Arqadan Adalet və Tərəqqiət Partiyasının sabiq millət parlament əzası professor doktor Cəlal Arbay hər daim qədək cəranlıq sözdürə bilən xalqımızdır, Teyxambek həyəcanlandırub. Şu sorun əhldiki kişilərin hamısının qoqum Şərq Türkistan üçün bu dövləti quruş üçün qəsəm qəlishimiz kərək deyib nəhayət xəmbək şu sorunu əjayib bir həyəcanlandırub özünəcəraralıq sözlərlə dan axırda dua ilə axırlaşdırğan bulduq tünügünki cümhuriyyət bayrımıznı, cümhuriyyət günümüznü. Əlbəttə Allah subhanəhu və təala pod pursatda uchinchiqtimli e, jumhuritimizni va to qiyomatgacha davomlashadian ujuurimizni potpursatda qurishga muyassar qilishini a shu qalbining xo'shalliq yoshlri bizni da shu şu kunlarni at oada kelishini umid qilamiz va ishinamiz u kunlarni kelishiga inshlh qadrli ko'rirmanlarimiz shuna qilib e, bugungi xabrimiznaa axırda içərsək Allah ömür versə atiki gündəlik xəbərimizdə həftə axırda həftilik xəbərimizi görüşkçə amma boğayıslar salamualeykum və rahmetullahı teala və bərəkətu